dünya şöhretli caz piyanoçumuz Vaqif Mustafazadənin anadan olmasından 82 il ötür. Bu münasibətlə görkəmli caz ifaçısının musiqi irsinə həsr olunmuş konsert proqramı təşkil edildi. Vaqif Mustafazadə və Willis Conover adlı konsert proqramı Adam Universiteti və Vaqif Mustafazadə adına Xeyriyyə Fondunun birgə təşkilatçılığı ilə baş tutdu. Tədbirdə dünya şöhrətli caz piyanoçu, bəstəkar Vaqif Mustafazadənin keçdiyi yaradıcılıq yoluna nəzər salındı. Həmçinin Amerikanın Səsi Radiosunda 40 ildən çox caz saatı verilişinin aparıcısı olan Willis Conoverin Vaqif Mustafazadəyə həsr etdiyi verilişlərdən bəhs olundu. Bundan başqa tədbirdə Azərbaycan musiqicilərinin ifasında Amerika caz musiqisi nümunələri, həmçinin Vaqif Mustafazadənin əsasını qoyduğu caz muğam üslubunda kompozisiyalar səsləndirildi.